Azərbaycan Dövlət Dəmir Yolu geniş struktura, çoxşaxəli fəaliyyət sisteminə malik olaraq fasiləsiz iş rejimində çalışır. Son nəticədə dəmir yolunun bütün fəaliyyəti bir əsas məqsədə, yük və sərnişin daşımalarının vaxtında təmin olunmasına, onların tam həcmdə həyata keçirilməsinə xidmət edir. Dəmir yolunun fəaliyyətinə verilən qiymət də əslində bu vəzifələrin necə yerinə yetirilməsi ilə şərtləndirilir. Məlum həqiqətdir ki, keçmiş ittifaqın dağılması dəmir yolu nəqliyyatının ahəngdar fəaliyyətinə də öz mənfi təsirini göstərdi. ...1996-cı ilin ortalarına qədər dəmir yolunda yaranmış vəziyyət nə Respublika rəhbərliyini, nə də geniş ictimaiyyəti qane etmirdi. O zaman dəmir yolu bir tənqid hədəfinə çevrilməklə yanaşı, həm də dərin böhran içində boğulur, öz funksiyasını tam yerinə yetirə bilmirdi. Bütün bunlar dəmir yolçularda bir ruh düşkünlüyü yaratmış, onların sosial şəraiti isə son dərəcə ağırlaşmışdı. O dövrdə fəhlə və qulluqçulara idarənin 20 milyard manat əmək haqqı, 90 milyard manat büdcə, banka 9,9 milyard manat su da borcu var idi. İdarənin debitor və kreditor borcları milyard manatlarla ölçülürdü. Azərbaycan iqtisadiyyatının ən mühüm sahələrindən biri olan dəmir yolu nəqliyyatında yaranmış bu vəziyyət, Respublika Prezidenti Heydər Əliyev cənablarının diqqətindən kənarda qala bilməzdi. Prezident Heydər Əliyev dəmir yolunda mövcud olan neqativ hallara və çatışmazlıqlara prinsipial qiymət verərək, dəmir yolunun ahəngdar iş rejimini bərpa etmək üçün qəti addımlar atdı. Prezidentin 31 iyul 1996-cı il tarixli sərəncamı ilə Ziya Ərzumanoğlu Məmmədov Azərbaycan Dövlət Dəmir Yolu İdarəsinin rəisi təyin olundu. Ziya Ərzumanoğlu Məmmədov 1952-ci ildə Ucar rayonunun Qazıqumlaq kəndində anadan olmuşdur. Əmək fəaliyyətinə 1971-ci ildə Biləcəri Lokomotiv Deposunda maşinist köməkçisi vəzifəsindən başlamışdır. Biləcəri Lokomotiv Deposunda maşinist, partiya təşkilat katibi, Həmkarlar İttifaqı Komitəsinin sədri, mühəndis-texnolog, depo rəisinin kadrlar üzrə müavini vəzifələrində işləmişdir. Sonradan müxtəlif illərdə Dəmir Yolu İdarəsinin lokomotiv dispetçeri, Dəvəçi Lokomotiv Dövriyyə Məntəqəsinin rəisi, Gəncə Lokomotiv Deposunun rəisi vəzifələrində işləmişdir. 1991-ci ildən Azərbaycan Dövlət Dəmir Yolu İdarəsində əvvəlcə Lokomotiv Təsərrüfatı Xidmətinin rəisi, sonra isə Dəmir Yolu rəisinin müavini vəzifələrində çalışmışdır. 1996-cı il İyul ayının 31-dən Azərbaycan Dövlət Dəmir Yolu İdarəsinin rəisidir. Ali təhsillidir. 1988-ci ildə Rostov Dəmir Yolu Mühəndisləri İnstitutunu bitirmişdir. Ailəlidir, iki övladı var. Açığını deyək ki, bu təcrübəli və səriştəli dəmir yolu mütəxəssisinin belə yüksək vəzifəyə təyin olunması heç də hamı tərəfindən bir mənalı qarşılanmadı. Bəziləri dərhal hiss etdilər ki, ortada yiyib, qıraqda gəzməklə baş dolandıra bilməyəcəklər. Ya gərək vicdanla işləyəsən, ya da rahat kreslonu tərk edəsən. İkinciyə qeyrəti çatmayanlar, birincini isə bacarmayanlar, müxtəlif distansiyalara anonim xarakterli böhtan və uydurma məlumatlar verməyə başladılar və bu gün də bu nalayiq hərəkətlərini davam etdirirlər. Lakin bütün varlığı, tam prinsipiallığı ilə fəaliyyətə başlayan Ziya Məmmədovu nə işin ağırlığı, nə də heç bir hədə qorxu yolundan döndərmədi. Onun bütün fəaliyyəti yalnız bir məqsədə yönəldi. Dəmir yolunu tezliklə tənəzzüldən çıxarmaq, Polat magistralın əvvəlki şöhrətini özünə qaytarmaq və dəmir yolçuların sosial şəraitini yaxşılaşdırmaq.
Əlbəttə ki, Ziya Məmmədovun Azərbaycan Dövlət Dəmir Yoluna rəhbərliyi etdiyi 2 il müddətində görülən işlərin hamısını sadalamaq mümkün deyil və bu bir məqsəd kimi qarşıya qoyulmamışdır. Ona görə də bu müddət ərzində rəhbərliyin fəaliyyətinin əsas istiqamətlərini və həyata keçirdiyi tədbirləri qeyd etmək kifayətdir. Yeni rəhbərlik yaxşı başa düşürdü ki, təcili və qısa müddətli tədbirlərlə işdə əsaslı dönüş yaratmaq mümkün deyil. Çünki dəmir yolunun köhnə strukturu, buradakı çoxpilləli idarə etmə sistemi, həddindən artıq mərkəzləşmə, çoxsaylı bürokratik əngəllər, az qala 30-cu, 40-cı illərin təlimatları heç cür dəmir yolunun çevikliyini təmin etmir. Onun bazar iqtisadiyyatı tələblərinə uyğunlaşmasına mane olur. Sərnişinləri və yükləri dəmir yolundan uzaqlaşdırırdı. Ona görə də ilk gündən yolun bütün sahələrində əsaslı struktur dəyişikliklərinin və iqtisadi islahatların həyata keçirilməsinə başlanıldı. Əmək və maliyyə intizamı möhkəmləndirildi. Dəmir yolunda məsul vəzifələrə öz peşəsini yaxşı bilən təcrübəli işçilərlə yanaşı, cavan və perspektivli kadrlar irəli çəkildi. İşin öhdəsindən gələ bilməyənlər isə vəzifələrindən uzaqlaşdırıldı. Aparılan düzgün kadr siyasəti yeni rəhbərliyin gələcək nailiyyətlərinin təminatçısına çevrildi. İslahat prosesinə operativ rəhbərliyin və təsərrüfatların gəlirlə işləməsinin təmin olunması məqsədi ilə köhnə və özünü doğrultmayan xidmətlərin nəzdində yeni təsərrüfat hesablı istehsalat birlikləri yaradıldı. Sərnişin daşınma istehsalat birliyinin yaradılması bu yolda atılan ilk addımdır. Vaxtilə öz işçilərinin əmək haqqını belə ödəyə bilməyən bu təsərrüfat, hazırda dəmir yoluna gəlir gətirən sahələrdən birinə çevrilmişdir. Qısa müddət ərzində sərnişin daşınma sahəsində görülən işlər və qazanılan nailiyyətlər göz qabağındadır. Vağzallarda və qatarlarda yaradılan səliqə-səhman, sərnişinlərə göstərilən xidmətin səviyyəsinin yüksəlməsi, sərnişin qatarlarının estetik görünüşü və daxili tərtibatı indi əhali tərəfindən minnətdarlıqla qarşılanır. Bakı vaqon deposunda ilk dəfə olaraq sərnişin vaqonlarının əsaslı təmirinə başlanıldıqdan sonra bu işlər daha da sürətlə həyata keçirildi. Qısa müddətdə bütün sərnişin qatarları sağlamlaşdırıldı. Bərdə, Gəncə, Ağstafa, Balakən istiqamətlərində yüksək standartlara uyğun firma sərnişin qatarları tərtib edilərək istismara buraxıldı. Şimal istiqamətində sərnişin qatarlarının hərəkəti bərpa olunduqdan sonra dövlətlərarası sərnişin daşınmaları tələblərinə tam cavab verən səviyyədə təmir olunmuş sərnişin qatarları xəttə buraxıldı. Bugün Bakı vağzalından Moskva, Kiyev, Rostov, Həştərxan, Saratov şəhərlərinə sərnişin qatarları cədvəl üzrə hərəkət edir. Blokadada olan Naxçıvan Muxtar Respublikası ilə İran İslam Respublikası arasında dəmir yolu sərnişin əlaqəsi yaradılmış və Naxçıvan Təbriz sərnişin qatarının hərəkəti həftədə 3 dəfəyə çatdırılmışdır. Sərnişin qatarlarında və şəhər ətraflı elektrik qatarlarında qatar heyətlərinin işinin müasir səviyyədə qurulması, onların məsuliyyətinin artırılması, təsərrüfatdan əldə olunan gəlirlərin çoxalmasında əsas amillərdən biridir. Bakı vağzalında bilet satışının kompüterləşdirilməsi də bu istiqamətdə atılan uğurlu addımlardandır. Müqayisə üçün qeyd edək ki, 1997-ci ildə sərnişin daşınmadan əldə olunan gəlir əvvəlki ilə nisbətən 7 milyard manat artıq olmuşdur. Paytaxtımızın giriş qapısı sayılan Bakı sərnişin stansiyasında görülən böyük həcmli təmir işləri nəticəsində vağzal binası öz görkəmini son dərəcə dəyişmiş, daxili səliqə-səhman və sərnişinlərə qulluq edən mədəni xidmət sahələri bərpa olunmuşdur. Dəmir yolunun ən ağır sahələrindən olan lokomotiv, vaqon və yol təsərrüfatlarında görülən əsaslı tədbirlər sayəsində hərəkət prosesinin əsas tərkib hissəsi olan bu təsərrüfatların maddi-texniki bazası möhkəmləndirilmiş, yeni ehtiyat hissələri alınmış, istehsal sahələri genişləndirilmişdir.
Strateji sahalardan olan yol təsərrüfatında 2 il ərzində 59,4 kilometr yolda əsaslı təmir, 22 kilometr yolda orta təmir işləri aparılmış, 7,3 kilometr rels, 38 dəst yol dəyişdirici yenisi ilə əvəz olunmuş, 26 körpü təmir edilmiş, ümumi dəyəri milyon manatlarla olan müxtəlif çeşidli ehtiyat hissələri alınmışdır. Həmçinin əvvəllər istismardan çıxarılmış elementlərin təmir olunaraq təkrarən istismara qaytarılması nəticəsində milyon manatlarla vəsaitə qənaət olunmuşdur. Bu illər yol təsərrüfatının əsl sıçrayış dövrü olmuşdur. Nəticədə xeyli kilometrlərdə qatarların sürət məhdudiyyətləri götürülmüş, hərəkətin təhlükəsizliyi təmin olunmuşdur. Əksər distansiyalarda dəmir yol keçidləri, postlar xüsusi zövqlə təmir olunmuş, işçilərin əmək şəraiti yaxşılaşdırılmışdır. Dəmir yolu rəhbərliyi yaxşı başa düşür ki, hərəkət vahidlərinin respublikada əsaslı təmirinin təşkil olunması bu sahədə digər dövlətlərdən asılılığı aradan qaldırır. Eyni zamanda dəmir yolu idarəsinin maliyyə imkanları vaqon və lokomotivlərin xarici dövlətlərdə təmir olunmasını məhdudlaşdırır. Ona görə də yolun təmir bazasının möhkəmləndirilməsi başlıca vəzifələrdən biri olmuşdur. Bakı Lokomotiv Deposunun bazasında Lokomotiv Təmiri Zavodunun yaradılması üzrə görülmüş tikinti və rekonstruksiya işləri bu istiqamətdə ən əhəmiyyətli tədbirlərdəndir. Burada lokomotivlərin əsaslı təmirinə başlanıldıqdan sonra artıq 3 ədəd VL8 tipli elektrovoz və 2 ədəd elektrik qatarı birinci dərəcəli əsaslı təmirdən buraxılmışdır. Əvvəllər isə bu növ təmir yalnız Rusiya, Ukrayna və Gürcüstan zavodlarında həyata keçirilirdi. Biləcəri lokomotiv deposunda teplovozların 3-cü həcmli cari təmiri uzun illik fasilədən sonra yenidən bərpa olunmuşdur. Lokomotiv depolarında təmirin keyfiyyəti yüksəlmiş, lokomotiv briqadalarının iş şəraiti, briqada evlərinin vəziyyəti yaxşılaşdırılmış, lokomotivlərin estetik görünüşü və texniki vəziyyəti yüksəlmişdir. Həmçinin şəhər ətrafı elektrik qatarlarının görkəmi son dərəcə dəyişmiş, onların cədvəl üzrə dəqiq hərəkəti təmin olunmuşdur. Bunu sərnişinlərin özləri daha yaxşı hiss edirlər. Yolun istismar işinin yaxşılaşdırılması sahəsində həyata keçirilən mühüm tədbirlərdən biri də nasaz yük vaqonlarının təmir olunaraq istismara qaytarılmasıdır. Bunun üçün ilk növbədə mövcud vaqon depolarının təmir bazası möhkəmləndirilmiş və əlavə olaraq Şirvan, İmişli, Culfa vaqon depoları yaradılmışdır. Nəticədə minlərlə nasaz yük vaqonu, o cümlədən MDB dövlətlərinə məxsus vaqonlar təmir olunaraq istismara verildi və dəmir yolu milyard manatlarla cərimələrdən xilas oldu. Ələt refrigerator vaqon deposunda refrigerator seksiyalarının və yük vaqonlarının əsaslı təmirinin təşkili vaqon təsərrüfatının ən böyük nailiyyətlərindəndir. İstehsal sahələrinin genişləndirilməsi sayəsində burada artıq yük vaqonlarının və refrigerator seksiyalarının yüksək keyfiyyətli, zavod həcmli təmiri başlanılmışdır. Dəmir yolunda müasir rabitə sisteminin yaradılması və enerji təchizatının yaxşılaşdırılması istiqamətində də konkret layihələr hazırlanaraq həyata keçirilir. Enerji təchizatı birliyində özünü daha qabarıq göstərən çatışmazlıqların aradan qaldırılması üçün ardıcıl iş aparılmışdır. Burada itkilərin qarşısının alınması və debitor borclarının ödənilməsi əsas vəzifə kimi ön plana çəkilmişdir. Yolun bütün sahələrində dirəklər ağardılmış, qurğular saz vəziyyətə gətirilmiş, enerji xətlərinin vəziyyəti normaya uyğun saxlanılmış, xəta hadisələrinin və açılmaların qarşısının alınması üçün ciddi tədbirlər görülmüşdür. İşarə vermə və rabitə təsərrüfatında görülən səmərəli işlər nəticəsində svetoforlar, rele şkafları, drossel transformatorlar və digər vəsaitlər yüksək zövqlə təmir olunmuş, rabitə xətləri sağlamlaşdırılmış və təsərrüfatın öz funksiyasını yerinə yetirməsi təmin olunmuşdur. Bakı işarə vermə və rabitə distansiyasının fəaliyyəti və onun Dübəndi stansiyasında gördüyü işlər xüsusilə təqdirə layiqdir.
Demiryolunun bütün müəssisə və təşkilatlarında, o cümlədən təhsil və səhiyyə ocaqlarında bu müddət ərzində böyük təmir və abadlıq işləri görülmüşdür. Azərbaycan Demiryol Tikinti Servis və Mülki Qurğular Birlikləri, onların kollektivləri tərəfindən təsərrüfatlarda yüksək keyfiyyətlə görülən bu işlər, Azərbaycan dövlət dəmir yolunun simasını dəyişmiş, onu gözəlləşdirmişdir. Bu tədbirlərdə Biləcəri Mülki Qurğular Distansiyasının öz xüsusi rolu və böyük xidmətləri vardır. Stansiyaların yaxşılaşan görkəmini vətəndaşlar indi daha aydın müşahidə edirlər. Böyük kəsik və yalama sərhəd stansiyalarında yeni inzibati binalar, əlavə yollar və texniki qurğular inşa edilmişdir. Bu stansiyalarda Azərbaycanın dövlət rəmzləri öz əksini tapmış, dəmiryolçularla yanaşı sərhəd, gömrük və digər inzibati orqan işçiləri üçün hər cür iş şəraiti yaradılmışdır. Bütün bunlar qatarların sərhəd stansiyalarından qəbul və təhvilini maniyyəsiz həyata keçirməyə imkan verir. İşğaldan azad olunmuş Horadiz stansiyası yenidən tikilərək istismara verilmiş və bura sərnişin qatarının hərəkəti bərpa olunmuşdur. 100 illiyini qeyd etməyə hazırlaşan Xaçmaz stansiyasında görülən böyük təmir və abadlıq işləri də bu sırada əhəmiyyətli tədbirlərdən biridir. Yolun bir çox sahələrində görülən əsaslı təmir tikinti, o cümlədən Astara sahəsində aparılan sahil bərkitmə işlərində və Dübəndi stansiyasının tikintisində Azər Dəmir Yol Tikinti Servis Birliyinin böyük rolu və gərgin əməyi olmuşdur. Görülən işlər daim yol rəisinin diqqət mərkəzində saxlanılır. Hər il təsərrüfatlara keçirilən yaz və payız baxışları zamanı o, müəssisələrin vəziyyəti ilə yerində tanış olur, kollektivlərlə görüşür və mövcud problemlərin operativ həll olunması üçün lazımı tədbirlər görür. Keçirilən baxışlar sübut edir ki, səliqə-səhman, estetik gözəllik və yaradıcı əmək sahəsində yolun bütün müəssisələri xüsusi təşəbbüskarlıq göstərir. Artıq yolun ən qabaqçıl müəssisələrinin siyahısı formalaşmış və bu siyahı daim genişlənməkdədir. Məhz bu müəssisə və təşkilatlar dəmir yolunun bugünkü inkişafını təmin edir. Qarşıda duran vəzifələrin layiqincə yerinə yetirilməsini, iqtisadi göstəricilərin yüksəldilməsini, daşımaların fasiləsiz olaraq həyata keçirilməsini reallaşdırır. Dəmir yolunun heç bir sahəsi, heç bir təsərrüfatı yol rəhbərliyinin diqqətindən kənarda qalmır. Blokada şəraitində olan Naxçıvan hissəsinə göstərilən diqqət və yardım olduqca vacibdir. Bu baxımdan yolun rəhbər işçilərindən ibarət böyük qrup Naxçıvanda olmuş, buradakı dəmir yolu müəssisələrinə hər cür maddi və texniki yardım göstərilmişdir. Eyni zamanda rəhbərliyin bilavasitə köməyi və nəzarəti nəticəsində Naxçıvan və Culfa stansiyalarındakı məktəb və xəstəxanalar, o cümlədən möhtərəm Heydər Əliyev cənablarının təhsil aldığı Naxçıvan 39 saylı dəmir yolu məktəbi yüksək keyfiyyətlə təmir olunmuşdur. Dəmir yolunun təhsil və səhiyyə ocaqlarında bu müddət ərzində İri həcmli təmir işlər aparılmışdır. Xaçmaz, Yevlax, Şəki, Cəlilabad, Axstafa, Gəncə, Saatlı, Biləcəri, Pirsaat, Səlyan və başqa məktəblərdə, Bakı Dəmir Yolu Nəqliyyatı Texnikumunda əvvəllər